Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə Dövlət Bayrağı gününə həsr olunan 5-ci Bayraq Festivalı keçirilib. Festival ana laylası və həqiqi hərbi xidmətdə olan gənc əskərlərin and içmə mərasimi ilə başlayıb. Daha sonra Azərbaycanın milli dəyərlərinin əks olunduğu video material təqdim olunub. Milli mahnılarımız səsləndirilib. Bayrağımızın 100 illiyinə həsr olunan tədbirdə elə bayrağımızı, vətəni qoruyan aprel döyüşlərinin şücaət göstərən hərbiçiləri də iştirak ediblər. 5-ci Bayraq Festivalı vətənpərvərlik ruhunda mahnılar və rəqslərlə davam edib.